Pandemiya dövründə xeyriyyəçilik aksiyaları ilə tanınmış məşhurlar arasında ən çox diqqət mərkəzində olan idmançı, fitness məşqçisi Kamil Zeynallı bu dəfə də ənənəsinə sadiq qalıb. O, bu dəfə Dərnəgüldə yerləşən xalq dilində qul bazarı adlandırılan işçi bazarına gedərək fəhlələri sevindirib. İdmançı bununla bağlı sosial şəbəkədə paylaşdığı video görüntüdə bildirib ki, fəhlələrə kostyum paylayıb. Bugün maraqlı bir yardımımız oldu, çox məzəli deyib bilərək keçdi. 30 ədəd təzə etiketi üstündə olan kostyum payladı. Dərnəgüldə körpünün altında dayanan fəhlə qardaşlarımız giyinib-gecinib getdilər.